Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bugün biz sizlərlə Time 4-cü fəslinin izahına başlayacağıq. Birinci sualdan baxaq. Rəy ilə bağlı fikirlərdən biri yanlışdır. Dedik, rəy nədir? Rəy müəllimin söyləyəcəyi fikirdir şagird haqqında. Rəy birinci, A variantı gələcəyə yönəlməlidir. Bəli, rəy gələcəyə doğru yönəlməlidir. Rəy ümumi deyil, spesifik məsələlərə toxunmalıdır. Bəli, rəy də ümumi deyil, müəllim ümumi məsələlərə deyil, spesifik məsələlərə toxunmalıdır. C-yə baxırıq. Summativ qiymətləndirmənin əsas komponentlərindən biridir. Bu yanlışdır. Rəy summativ qiymətləndirmənin əsas komponentlərindən biri deyil. Summativ qiymətləndirmə rəsmi qiymətləndirmədir, məktəb jurnalında qeyd olunan qiymətləndirmədir. Rəy onun bir parçası deyil, yanlışdır. Burada yanlış fikri soruşur bizdən, bir də doğru cavab olacaq. C variantı. Növbəti sualımıza baxırıq. Deməli, növbəti sual ikinci sualdır. İkinci sualda nə deyir? Rubrikin 3 əsas tərkib hissəsi hansılardır? Rubrikin 3 əsas tərkib hissəsi var. Əvvəllə baxaq görək, rubrik nədir? Rubrik qiymətləndirmə üsul vasitəsidir və həm üsul kimi, həm də vasitə kimi çıxış edə bilir rubrik. Rubrikin 3 əsas tərkib hissəsi hansıdır? Meyar, keyfiyyət səviyyəsi və meyarlara müvafiq keyfiyyət səviyyələri təsviri. Bəli, rubrikin 3 əsas tərkib hissəsi bunlar oldu. Bir də baxaq, hansılar oldu? Yadımızda saxlayaq. Meyar, keyfiyyət səviyyələri və keyfiyyət səviyyələrinə müvafiq, yəni meyarlara müvafiq keyfiyyət səviyyələrinin təsviri. Deməli, rubrik ən çox formativ qiymətləndirmədə istifadə olunan bir üsul və vasitədir və onu da bildirim ki, rubrikin 4 səviyyəsi var və həmin o 4 səviyyədən istifadə olunur. İki də doğru cavab A. Üçüncü, deməli, sualımıza baxaq. Uyğunluğu müəyyən edin. Diagnostik, formativ və summativ. Deməli, bölmənin sonunda aparılır. Təbii ki, bölmənin sonunda aparılan qiymətləndirmə hansıdır? Bu, summativ qiymətləndirmədir. 3-ə A uyğun gəlir. Deməli, diagnostik qiymətləndirmə deməli, aparılır hansından? Diagnostik qiymətləndirmə aparılır, deməli, BİB cədvəlindən. Formativ qiymətləndirmə aparılır, deməli, rubrik və çıxış biletindən. Ona görə uyğun gəlir 1-ə diagnostik BİB cədvəli, 1-ə B. 2-ə formativə, deməli, rubrik çıxış bileti, 2-ə C-dir. Summativ qiymətləndirmə isə dedik, bölmənin sonunda aparılan testlər summativə aiddir. 1-ə B, 2-ə C-dir, 3-ə A. Yəni, üçüncü sualda doğru cavab olacaq. A variantı. Növbəti sualımıza baxaq. Dördüncü sualımızdan davam edək. Dördüncü sualımızda nə deyir? Hansı fikir doğrudur? Deməli, müşahidə formal və qeyri-formal olmaqla summativ qiymətləndirmə üsuludur. Summativ qiymətləndirmənin də müşahidə üsulundan istifadə olunmur. Bu yanlışdır. B-yə baxırıq. Qeyri-formal müşahidə zamanı mütləq əvvəlcədən müəyyənləşdirilmiş meyarlar olur. Qeyri-formal müşahidədə əvvəlcədən müəyyənləşdirilmiş meyar olmur. Bu da səhvdir. C-yə baxırıq. Formal müşahidə yalnız bütün sinifi nəzərə almaqla olur. Bu da yanlış fikirdir. D-yə baxırıq. Deyir ki, formal müşahidə qeyri-formal müşahidədən daha effektivdir, yanlışdır. Qeyri-formal müşahidə formal müşahidədən effektlidir. Formal qeyri-formaldan effektiv deyil. Y variantı, formal müşahidə zamanı müəllimin əvvəlcədən müəyyənləşdirilmiş meyarı olur. Bəli, bu doğrudur. Qeyri-formalda olmur, amma formalda müəllimin əvvəlcədən müəyyənləşdirilmiş meyarları olur. 4-də doğru cavab Y. 5-ci suala baxırıq. Uyğunlaşdıraq diagnostik, formativ və summativ. A. Şagirdlərin öyrəndiklərini nə dərəcədə tətbiq edə bildiklərini deməli ölçür. Bu, təbii ki, aiddir summativə. Öyrəndiklərini nə dərəcədə tətbiq edə bildikləri axırda yoxlanılır. 3-ə A. B-yə baxırıq. Şagirdi irəli aparmağa xidmət edir. Yadımızda saxlayaq. Şagirdi irəli aparmağa xidmət edən qiymətləndirmə formativ qiymətləndirmədir. 2-yə B. C-yə baxırıq. Şagirdlərin bilik və bacarıqları haqqında ilkin məlumat verir. Şagirdlərin biliklərinin bilik və bacarıqları haqqında ümumiyyətcə ilkin məlumat nə zaman əldə olunur? Diagnostik qiymətləndirmə. Çünki bölmə və ya bəhsin əvvəlində, dərsinin əvvəlində aparılır. Ona görə 1-ə C, 2-yə B, 3-ə də A bəndə uyğun gəldi, 5-də ümumiyyətcə variant olaraq doğru variant B variantı. 6-cı suala baxaq.
Hansı fikir doğrudur? Summativ qiymətləndirmədə yoldaş qiymətləndirməsindən də istifadə etmək olar, yanlışdır. Yoldaş qiymətləndirməsi formativ qiymətləndirmədə istifadə olunur. Qeyri-formal müşahidə summativ qiymətləndirmədə istifadə olunan üsullardan biridir, yanlışdır. Qeyri-formal müşahidə dedik, müşahidə summativdə istifadə olunmur. Summativ qiymətləndirmə zamanı layihə işindən istifadə edilir. Xeyr, geniş yayılmışdır. Xeyr, layihə işindən istifadə olunmur. D-yə baxırıq, dərs vahidinin əvvəlində ilkin biliklərin ölçülməsi üçün həyata keçirilən qiymətləndirmə formativ qiymətləndirilmədir. Bayaqlarım dedik, dərs vahidinin əvvəlində şagirdin ilkin biliklərini ölçən qiymətləndirmə hansıdır? Diagnostik qiymətləndirmə formativ deyil. Y-yə baxırıq, formativ qiymətləndirmə şagirdin gələcək nailiyyətinin, summativ qiymətləndirmə isə keçmiş nailiyyətinin ölçülməsidir. Bəli, summativ qiymətləndirmə şagirdin keçmiş nailiyyətini ölçür, formativ isə gələcək nailiyyətini. 7-yə baxırıq, rubriklə bağlı yanlış fikir hansıdır? A variantı rubriklər, deməli, təlim və qiymətləndirmə də əlaqələndirməyə yardım edir. Əlaqələndirməyə yardım edir. Bəli, doğru. B-yə baxırıq. Rubriklər əvvəlcə məzmun və standart təyin edib sonra yaratmaq olar. Bəli, rubrik əvvəlcə məzmun, sonra standart təyin edib yaratmaq mümkündür. C-yə baxırıq. Rubrik təlim nəticələrinə deyil, xüsusi qiymətləndirmə tapşırığına yönləndirilməlidir. Bu yanlışdır. Rubriklər elə təlim nəticələrinə yönləndirilməlidir. Yəni, burada yanlış fikri soruşur bizə C variantı. Burada deyir, təlim nəticələrinə yönəlməməlidir. Amma rubrik isə sırf təlim nəticələrinə yönələn bir qiymətləndirmə üsuludur, vasitəsidir. 7-də doğru cavab olacaq C variantı. Növbəti sualımıza baxaq, 8-ci sualımızdan davam edək. 8-ci sualımızda nə deyir? Summativ qiymətləndirmə haqqında fikirlərdən biri yanlışdır. Gəlin, baxaq, görək. Tapşırıq vermə üsullarından istifadə edilir. Bəli, summativ qiymətləndirmədə tapşırıq vermə üsulundan geniş istifadə olunur. B-yə baxırıq, çox variantlı testlər vasitəsilə aparıla bilir. Bəli, summativ qiymətləndirmə çox variantlı testlərlə də aparıla bilir. C-yə baxırıq, şagirdin gələcək nailiyyətini yaxşılaşdırmaq məqsədi ilə aparılır. Bu yanlışdır. Şagirdin gələcək nailiyyətini yaxşılaşdırmaq məqsədi ilə aparılan qiymətləndirmə hansıdır? Bu, formativ qiymətləndirmədir. Summativ qiymətləndirmə isə şagirdin keçmiş nailiyyətini ölçmək məqsədi ilə aparılır. Deməli, formativ gələcək nailiyyətini yaxşılaşdırmaq məqsədi ilə aparılır. Summativ keçmiş nailiyyətini ölçmək məqsədi ilə aparılır. 8-də yanlışı soruşur bizdən. Yanlış olacaq 8-ci sualda C variantı. Növbəti sualımıza baxaq, 9-cu sualımıza keçək. 9-cu sualımızda deyir ki, effektiv rəy ilə bağlı deyilən fikirlərdən biri yanlışdır. A variantı, ümumi şəkildə məlumat verməlidir. Effektiv rəy şagirdin davranışı ilə bağlı ümumi məlumat verməlidir. Az öncə danışdıq rəydən, rəy dedik ki, vaxtı-vaxtında verilməlidir, bir. Daha sonra effektiv rəy, deməli, ümumi deyil, spesifik şəkildə olmalıdır. İki, müəllim şagird dialoq halında olmalıdır. Deməli, şagird inkişaf etməsi üçün məlumat verilməlidir. Bəli, bunlar var, amma ümumi şəkildə məlumat verilməlidir, bu yanlışdır. 9-da yanlışı soruşur bizdə, doğru cavab olacaq 9-da A variantı. Ümumi deyil, spesifik şəkildə məlumat verilməlidir, deməli, effektiv rəydə. 9-da doğru cavab olacaq A variantı. Deməli, bu rəy bölməsi də bu effektiv rəy ilə bağlı bu 4-cü fəsildə geniş məlumat verilib, oradan oxuya bilərsiniz. 10-cu sualımıza baxırıq. Yoldaş qiymətləndirilməsi ilə bağlı deyilən fikirlərdən biri yanlışdır. Bəli, A variantı formativ qiymətləndirmə növüdür. Bəli, formativ qiymətləndirmədə yoldaş qiymətləndirilməsindən istifadə olunur. B variantı şagirdin yekun qiymətləndirilməsində nəzərə alınır. Şagirdin yekun qiymətləndirilməsi summativ qiymətləndirilmə vasitəsilə keçirilir, sonra illik qiymətləndirmə çıxarılır. Bu da rəsmi qiymətləndirilmədir və burada yoldaş qiymətləndirilməsi nəzərə alınmır. Yoldaş qiymətləndirilməsi ancaq gündəlik aparılan formativ qiymətləndirmədə istifadə olunur və formativ qiymətləndirilmədə nəzərə alınır. Ona görə, yəni bu fikirə görə onda doğru cavab olacaq, yanlış fikir B variantı olacaq. Rubriklər əsasında həyata keçirilir, qrup işi qiymətləndirilərkən müəllimə yardım edir. Bunların hər biri digər variantlar doğrudur. Onda doğru cavab olacaq B variantı. 11-ci sualdan davam edirik.
Deməli, aşağıdakılardan hansı özünü qiymətləndirmə vasitəsi deyil? Çıxış bileti. Bəli, çıxış bileti özünü qiymətləndirmə vasitəsidir. Rubrik özünü qiymətləndirmə vasitəsidir. Refleksiya özünü qiymətləndirmə vasitəsidir. Refleksiya üsulu. Yoxlama cədvəli. Bu da özünü qiymətləndirmə vasitəsidir. Burada özünü qiymətləndirmə vasitəsi olmayan yekun testlərdir, yoldaşlar. Yekun testlər deməli summativ qiymətləndirmənin vasitəsidir. Ümumiyyətcə summativ qiymətləndirmə nə zaman aparılır dedik? Bölmə və ya bəhsin sonunda. Düzdür mü? Yarım ilin də sonunda. Düzdür. Yəni onlar sonda aparıldığı üçün sonda yekun testlərlə aparılır. Və yekun testlər hər biri summativ qiymətləndirmənin üsuluna, üsul və vasitəsinə aiddir. 11-də doğru cavab olacaq B variantı. 12-ci suala baxırıq. Deməli, 12-ci sualda nə deyir? Qiymətləndirmə ilə bağlı yanlış fikir, hansı fikir yanlışdır? Aha, A variantı effektiv planlaşdırmanın tərkib hissəsidir. Bəli, doğru. Şagirdlərin öyrənməsinə fokuslanır. Bəli, qiymətləndirmədə məqsədimiz nədir? Şagirdlər öyrənsinlər. Doğru. C. Səriştəli müəllim bacarıqlarındandır. Bəli, yaxşı müəllim, səriştəli müəllim yaxşı da qiymətləndirmə aparır. C-də doğrudur. D-yə baxırıq. Qiymətləndirmə yalnız müəllim tərəfindən aparılır. Biz bayaq öyrəndik ki, özünü qiymətləndirmə var, yoldaş qiymətləndirilməsi var. Bunları müəllim aparmır. Bunları şagird aparır. Amma D variantında nə deyir? Deyir, qiymətləndirmə yalnız müəllim tərəfindən aparılır. D yanlışdır. Qiymətləndirmə həm müəllim, həm də şagirdlər tərəfindən özünü qiymətləndirə bilər, yoldaşını qiymətləndirə bilər. Ona görə 12-də D variantı yanlışdır. Yəni, burada yanlış fikri soruşur bizdən. 12-də doğru cavab D. 13-cü suala baxırıq. Deməli, hansı formativ qiymətləndirmə vasitəsi deyil? A. Çıxış bileti. Bəli, formativ qiymətləndirmə vasitəsidir. B. Rubrik. Bəli, formativ qiymətləndirmə vasitəsidir. C. Bölmə sonunda keçirilən testlər. Biz bayaq dedik axı, bölmə və ya bəhsin sonunda keçirilən testlər hansına aiddir? Summativ qiymətləndirməyə aiddir və bunlar da summativ qiymətləndirmənin üsul və vasitələrinə aiddir. Ona görə C variantı bölmə sonunda keçirilən testlər summativ qiymətləndirməyə aiddir. 13-də doğru cavab C. Dərs zamanı aparılan sual cavabda formativ qiymətləndirmədir, yəni gündəlik aparılan sual cavab. Formal, qeyri-formal müşahidə, yəni müşahidədə formativ qiymətləndirmənin üsul və vasitəsidir. Amma C variantı bölmə sonunda keçirilən testlər formativin deyil, summativin vasitəsidir. 13-də doğru cavab C. 14-cü suala baxırıq. Deməli, aşağıdakılardan hansı effektiv rəy sayıla bilməz? Aha, gəlin görək effektiv rəy hansılar sayıla bilməz? A variantına baxırıq. Tarixi faktları yaxşı sadalayırsan. Tarixi faktları yaxşı yadda saxlayırsan. Lakin tarixi şəxsiyyətləri bəzən qarışdırırsan. Müqayisəli təhlil aparsan, bunun da öhdəsindən gələrsən. Bayaqlarım effektiv rəydə dedi ki, effektiv rəy gələcəyə yönəlməlidir. Şagirdin burada nə cür inkişaf eləməyinin yolunu göstərməlidir. Bəli, müəllim burada şagirdə inkişaf etməyin yolunu göstərir. B. Yazında maraqlı fikirlər olsa da əvvəlcədən sizə təqdim olunan rubrikin birinci meyarına cavab vermir. Bəli, bu da effektiv rəydir. Yəni burada müəllim iradını bildirir. C-yə baxırıq. İngilis dilində ən çətinlik çəkdiyim bacarıq dinləyib anlamadır. Bunun üçün də gündəlik İngilis dilində mahnılara baxa, videolara izləyə bilərsən. Bəli, müəllim burada şagirdə özünü inkişaf etdirmənin, yəni hansı formada bu vəziyyətdən özünü çıxara bilməyinin, hansı formada inkişaf eləməyin yolunu göstərir. Bu da effektiv rəydir. Deyir. Oxuyub anlama suallarında bəzi səhvlərim var. Düşünürəm ki, birinci suallardan başlayıb, sonra mətnə keçsən, daha yaxşı nəticə əldə edəcəksən. Bəli, burada da müəllim fikir verirsiniz, konkret olaraq yol göstərir ki, bunu bu cür etsən, daha yaxşı nəticə göstərə bilərsən. Y-yə baxırıq. Triqonometriya ilə bağlı məsələləri düzgün həll edirsən, bu göstərir ki, riyaziyyatın çox güclüdür, əhsən. Bu, effektiv rəy deyil. Niyə? Çünki, baxın, burada ki, şagirddə bir özünə arxayınçılıq yaradır, bir, deməli, özün düşüncələrinə təsir edir, o bir özünə arxayınçılıq yaradacaq, bu fikirlər ümumiyyətcə riyaziyyata qarşı soyuqluq yaranacaq və hətta lovğalıq olacaq digər sinif yoldaşlarına qarşı. Ona görə Y variantı, deməli, effektiv rəy sayıla bilməz. 14-də doğru cavab Y variantı.
15-ci suala baxırıq. Hansı effektiv rəy deyil? A variantı, keçən ay etdiyimiz kiçik summativ də rasional ədədlərin tapılması əməliyyatında səhvlərim var idi. Biz bayaq dedik. Deməli, summativ, formativ qiymətləndirmə, üzr istəyirəm, deməli, effektiv rəy vaxtı-vaxtında verilməlidir. Düzdür mü? Amma burada da fikir verirsiniz, deyir ki, keçən ay etdiyimiz kiçik summativdə rasional ədədlərin toplanılması əməliyyatında səhvlərim var idi. Bu, əlbəttə ki, vaxtı-vaxtında verilməyib deyə effektiv qiymətləndirmə sayıla bilməz. Burada doğru cavab 15-də A variantı. Gəlin digərlərinə baxaq. Qrup işində başqalarına da danışmaq üçün imkan yaratmırsan. Bunun üzərində işlə. Bəli, müəllim şagirdə iradını bildirir və deyir ki, bu üzərində özünü çalışdır. C-yə baxırıq. Canlı orqanizmlərin ümumi əlamətlərini bilsən də onların xarakterik əlamətlərində çətinlik çəkirsən. Bəli, bu da effektiv rəy sayıla bilər. Çünki deyir ki, müəllim yəni orada çətinliyini göstərir və nə cür irəli aparmağı getməyin yolunu göstərir. Ümumiyyətcə, effektiv rəydə belə bir şey var ki, dəyərli yoldaşlar. Effektiv rəy tərif deyil. Bunu yadımızda saxlayaq. Tərif olmamalıdır. Müəllim şagirdin bir nöqsanını göstərməlidir. Və daha sonra o nöqsanı nə cür aradan qaldırmaq yolu var, onu göstərməlidir. Burada da müəllim şagirdə tərif desin, danlasın. Bu, rəy deyil. Rəy tamam başqa bir şeydir. Rəydə dediyim kimi nöqsanı göstərməlidir və nöqsandan çıxış yolunu göstərməlidir. Və vaxtı vaxtında deyilməlidir. Rəy gələcəyə yönəlməlidir. Şagirdlər bir-birinə də rəy verə bilər. Müəllimlə şagird rəy zamanı dialoqda olmalıdır. Bura rəyin prinsipləridir. 15-də doğru cavab olacaq A variantı, çünki vaxtı gecikmiş rəy sayılır bu. 16-cı suala baxırıq. Summativ qiymətləndirmə ilə bağlı fikirlərdən hansı yanlışdır? İki formada aparılır, bəli, kiçik, böyük summativ qiymətləndirmə. Qiymətləndirmə tapşırıqları 4 səviyyədə aparılır, bəli, 20-30-30-20% səviyyələrində. C variantı, kiçik summativ qiymətləndirmə müvafiq fənnin tədris olunduğu dərs müddətində həyata keçirilir, bəli. D variantı, 1-ci sinifdən 11-ci sinifə qədər aparılır. Mən sizlə paylaşmışdım bu məlumatı ki, məsələn, birinci summativ qiymətləndirmə, birinci üzr istəyirəm sinifdə nə kiçik summativ, nə böyük summativ qiymətləndirmə keçirilmir. 2 ilə 3-də deməli, böyük keçirilmir, kiçik keçirilir. 4, deməli, 9, 11-ci siniflər, buraxılış siniflər olduğu üçün hər birini, yəni, bütün fənlərdən kiçik də, böyük də keçirilir. Yəni, burada doğru cavab yanlışı istəyir bizdən. D variantı 1-ci sinifdə 11-ci sinifə qədər aparılmır. Summativ qiymətləndirilmə ilə bağlı fikirlərdən hansı yanlışdır? Yenə baxırıq. A. Şagirdin ilkin qiyməti yarım illik balının ədədi ortası kimi qiymətləndirilir. Bəli, şagirdin illik qiyməti ədədi orta çıxarılır. Doğru. B variantı. Şagirdin nailiyyətini məzmun standartlarının mənimsənilməsi baxımından ölçür. Doğru. C variantı. Böyük summativ qiymətləndirmə 2-ci, 3-cü siniflərdə həyata keçirilmir. Doğru. Bəyaqlarım dedi ki, 2-də, 3-də böyük summativ yoxdur. 1-də heç biri yoxdur. Böyük summativ qiymətləndirmə hər yarım ilin sonunda keçirilir. Doğru. Y-yə baxırıq. Şagirdin gələcək nailiyyətinə yönəlir. Dedik ki, summativ qiymətləndirmə şagirdin keçmiş nailiyyətini ölçmək məqsədi ilə aparılır. Formativ qiymətləndirmə isə şagirdin gələcək nailiyyətini inkişaf etdirmək məqsədi ilə. Ona görə gələcək nailiyyət gördüsə, bilin ki, bu formativə aiddir. Keçmiş nailiyyət gördüsə, bilin ki, bu summativə aiddir. 17-də doğru cavab Y. 18-ə baxırıq. Deməli, 18-ci sualda nədir? Qiymətləndirmə şagirdlərin nailiyyətinə nə vaxt müsbət təsir etmir? Aha, A variantı. Şagird fəaliyyəti barədə düzgün istiqamət verərsə, bəli, bu zaman təsir edir. B variantı. Öyrənmə üçün aydın standartlar müəyyənləşərsə. C. Şagirdin inkişafını izləmək davamlı şəkildə aparılarsa. D. Şagirdin ehtiyaclarını qarşılamaq naminə təlimi tənzimləyirsə. Bəli, bunlar yəni, bu şəkildə A, B, C, D variantları şəkildində aparılarsa, qiymətləndirmə şagirdin nailiyyətinə müsbət təsir edər. Amma Y variantına baxırıq, şagirdlərin şəxsi keyfiyyətləri ilə dəyərləndirilərsə. Bu yanlışdır. Qiymətləndirmə şagirdlərin şəxsi keyfiyyətləri ilə dəyərləndirilməz. Dəyərləndirilərsə əgər, bu zaman müsbət təsir etməz. Şagirdin nailiyyətinə müsbət təsir etməz. 18-də doğru cavab Y.
19-cu suala baxırıq. Uyğunlaşdıraq. Deməli, uyğunluq validlik prinsipi və qiymətləndirmənin yoldaşlar etibarlılıq prinsipi. Baxın, bax bu hissəni mən deyərdim ki, hər birimiz əzbər bilməliyik. Çünki bu hissədən hökmən hər birinizə bir dənə sual düşəcək. Yəni bu qiymətləndirmənin prinsipləri ilə bağlı. Aya baxırıq. Deyir, bu prinsiplə aparılan qiymətləndirmə şagirdlərin təlim nəticələrinin hansına nə dərəcədə çatdığını da asan şəkildə göstərə bilir. Bu yoldaşlar qiymətləndirmənin uyğunluq prinsipidir. Yəni bu prinsipdə zamanı bu prinsiplə aparılan qiymətləndirmə şagirdin təlim nəticələrinə hansına nə dərəcədə yiyələndiyini asan şəkildə göstərir. Birə bu uyğunluq prinsipidir, birə A. İkiyə baxırıq. Deməli, əsas odur ki, qiymətləndirmə tapşırıqları, keçirilən mövzuları mümkün qədər bərabər şəkildə əhatə etsin. Bu, qiymətləndirmənin, deməli, validlik prinsipinə uyğun gəlir. 1-ə A, B. C-yə baxırıq. Qiymətləndirmə nəticələrindəki davamlılıq nəzərdə tutur. Qiymətləndirmə dedik ki, nəticə etibarlılıq bu prinsipidir ki, yəni bir qiymətləndirməni bir yox, bir neçə adam aparsa, eyni nəticəyə gəlsin, çıxsın, oxşar nəticəyə. Bu qiymətləndirmənin etibarlılıq prinsipidir. D-yə baxırıq. Şagirdin eyni qiymətləndirmə tapşırıqları fərqli zamanda etdiyi zaman aldığı nəticə maksimum dərəcədə eyniliyidir. Bəli, bu da qiymətləndirmənin etibarlılıq prinsipinə aiddir. Deməli, 2-yə nə hansılar uyğun gəldi? C-dir. 1-ə hansılar uyğun gəldi? A-B. Deməli, doğru cavab olacaq A variantı. 1-ə uyğunluğa A-B. Deməli, etibarlılığı isə C-dir. 19-da doğru cavab A. 20-ci suala baxırıq. Formativ qiymətləndirmə zamanı şagirdlərin aşağıdakı vasitələrdən hansı istifadə oluna bilməz? Doğru, yanlış fikirlər. Bəli, formativ qiymətləndirmə zamanı müəllim doğru, yanlış fikirlər vasitəsindən, yəni bu vasitədən istifadə edə bilər. Şagir jurnalı, bəli, bu da var, deməli, formativ qiymətləndirmənin üsul və vasitələrinin içərisində müəllim şagir jurnalından istifadə edə bilər. BİBÖ və digər qrafiklər, bəli, bu da var ki, müəllim BİBÖ və digər qrafiklər vasitəsindən formativ qiymətləndirmədə bu üsul vasitədən istifadə edə bilər. 3-2-1 üsulundan da bu vasitədən də istifadə edə bilər, amma burada doğru cavab olacaq Y variantı. Müəllim burada istifadə edə bilməz, uzun ümumiləşdirmə vasitəsindən müəllim formativ qiymətləndirmədə istifadə edə bilməz. 20-də doğru cavab Y variantı. 21-ci suala baxırıq. Deməli, yanlış fikri müəyyən edək. Gəlin, baxaq. A. Məzmun standartları interaktiv təlim nəticələri olub, şagirdin müvafiq bilik, bacarıq və dəyərlərə nail olmaqla səviyyəcə dəyişməsini təmin edir. Bəli, bu doğru cavabdır. Məzmun standartı interaktiv təlim nəticələrinə aiddir və şagirdlərin bilik, bacarıq səviyyələrinə deməli, nail olmaqla onlar dəyişməsini təmin edir. Həm də biz öyrəndik ki, məzmun standartı şagirdlərin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir. Burada da onu demək istəyir. B variantı, deməli, qiymətləndirmə standartı məzmun standartının hansı səviyyədə reallaşdığını yoxlamaqla baş verən dəyişikliklərin dərəcəsini müəyyən edir. Bəli, bu da qiymətləndirmənin qaydasıdır. Qiymətləndirmə standartı məzmun standartının, yəni məzmun standartı zamanı, yəni keçirilən fənnin hansı səviyyədə reallaşdığını yəni yoxlayır. Bu da doğrudur, B də doğru. C-yə baxırıq. Qiymətləndirmə standartlarında 4 səviyyə müəyyənləşir. 4 qiymətləndirmə sxemi şəklində hazırlanır. Bəli, dedik 20-30-30-20 səviyyəsində. D-yə baxırıq. Qiymətləndirmə sxemləri tələb edir ki, hər bir müəllim müvafiq şərtlər üzrə öz meyarlarını müəyyənləşdirsin. Bəli, qiymətləndirmədə deməli sxemlər tutulur müəllim və o müəllim müvafiq şərtlərə görə öz meyarlarını tərtib edir və öz meyarlarını müəyyənləşdirir. D variantı da doğrudur. Y-yə baxırıq. Qiymətləndirmə sxemləri şagirdin işini qiymətləndirmək üçün müəllimin sərf etdiyi vaxtı artırır. Xeyr, qiymətləndirmə sxemləri əksinə müəllimin sərf etdiyi vaxtı azaldar. 21-də doğru cavab olur Y variantı. Yəni, şagirdin işini qiymətləndirmək üçün müəllimin vaxt itkisini aradan qaldırır. 21-də doğru cavab olacaq Y variantı. 22-ci suala baxırıq.
Deməli, uyğunluğu müəyyən edin. Diaqnostik qiymətləndirmə, formativ qiymətləndirmə və summativ qiymətləndirmə. A. Bu qiymətləndirmə növü tədrisin fərdiləşdirilməsinə, yəni differensial təlimə imkan verir. Aha, deməli, bu hansıdır yoldaşlar? Əlbəttə ki, bu diaqnostik qiymətləndirmədir. Diaqnostik qiymətləndirmədə dedik, hər bir şagirdin bilik və potensialı müəyyən olunur və ona uyğun da tədrisi seçməyə imkan verir. Birə A uyğun olacaq. B-yə baxırıq. Deməli, qiymətləndirmə dərs boyu davam edir və müəllim şagird tərəfindən keçirilən nə də dərslərin tərəfindən keçirilən dərslərin nə dərəcədə mənimsənildiyini ölçür. Bəli, bu dərs boyu davam edən qiymətləndirmə formativ qiymətləndirmədir və həmin o müəllim tərəfindən keçirilən dərslər nə dərəcədə mənimsənilib onu ölçür. 2-yə B uyğun gəldi. C-yə baxırıq. Qiymətləndirmənin qayəsi şagirdi olduğu yerdən olmalı olduğu yerə qaldırmaqdır. Bayaqlarım mən sizə deyirəm. Gələcəyə yönələn qiymətləndirmə hansıdır? Şagirdin nailiyyətini, yəni gələcəyə yönələn qiymətləndirmə nailiyyətindən bağlı formativ qiymətləndirmə. Bəli, burada da deyir ki, bunun qayəsi olduğu yerdən olacağı yerə. Deməli bu formativ qiymətləndirməyə uyğundur. 1-ə A, 2-yə B, C. D-yə baxırıq. Bu qiymətləndirmə şagirdin təlim prosesinin müəyyən müddətinə qədər öyrəndiklərini ölçməsini nəzərdə tutur. Bəli, yəni bölmənin və ya bəhsin sonunda, yarım ilin sonunda nələr öyrənib o. Yəni summativ qiymətləndirmə. Doğru cavab A variantı olacaq. 1-ə A uyğun gəldi. 2-yə B, C uyğun gəldi. 3-ə, yəni summativ qiymətləndirməyə isə D variantı uyğun gəldi. 22-də doğru cavab olacaq. Deməli, A variantı. Növbəti sualımıza baxırıq. Deyir ki, diaqnostik qiymətləndirmə haqqında deyilən fikirlərdən yanlış fikri müəyyənləşdirin. Baxaq. A. Bu qiymətləndirmə növü müəllimin üçün barometr rolunu oynamaqla dərsi effektiv şəkildə qurmağa və tədrisin effektiv qurulmasına müəyyən edir. Bəli, biz dedik, diaqnostik qiymətləndirmə bölmə və ya bəhsin əvvəlində, tədris ilinin əvvəlində aparılır və müəllim buna uyğun dərs üsulu seçir və dərsi effektiv qurmağa diaqnostik qiymətləndirmə xidmət edir. A doğru, B-yə baxırıq. Bu qiymətləndirmə növü tədrisin fərdiləşdirilməsinə də imkan verir. Bəli, bayaqlarımda baxdıq, tədrisin fərdiləşməsinə imkan verən qiymətləndirmə diaqnostik qiymətləndirmədir. C-yə baxırıq. Qiymətləndirmənin nəticəsi ilə bağlı müvafiq yazılı qeydlər təhsil alanın fərdi qovluğunda saxlanılır. Biz öyrəndik, diaqnostik qiymətləndirmənin nəticələri harda qeyd olunur? Deməli, iki yerdə, bir şagirdin portfelisində, bir də, yəni qovluğunda, bir də, deməli, məktəbli kitabçasında, yəni gündəlikdə. Bəli, burada da deyir ki, yazılı qeydlər təhsil alanın fərdi qovluğunda saxlanılır, doğru. D-yə baxırıq, qiymətləndirmənin nəticəsi yarım illik qiymətləndirmə nəticəsinə təsir etmir. Burada da tamamilə doğru fikirdir. Nə diaqnostik qiymətləndirmənin, nə formativ qiymətləndirmənin nəticəsi illik qiymətləndirməyə, yarım illik qiymətləndirməyə təsir etmir. Y-yə baxırıq. Qiymətləndirmə dərs boyu davam edir və müəllim şagird tərəfindən keçirilənləri nə dərəcədə mənimsədiyini ölçür. Bu, formativ qiymətləndirməyə aiddir. Formativ qiymətləndirmə dərs boyu davam edir və nə dərəcədə mənimsədildiyini ölçür. 23-də doğru cavab Y variantı olacaq. Bizdən yanlış istəyir. Yanlış fikirdə burada Y variantıdır. Növbəti sualımıza baxaq, davam edək 24-cü sualımızdan. 24-cü sualımızda nə deyir? Deyir ki, uyğunluğu müəyyən edin. Diaqnostik, formativ və summativ. Deməli, A variantına baxırıq. Məzmun standartlarının mənimsənilməsi ilə bağlı təhsil alanının əldə etdiyi nailiyyətlərin müəyyən olunması məqsədi ilə aparılır. Deməli, təhsil alanının, yəni əldə etdiyi nailiyyəti müəyyən edir. Əldə etdiyi nailiyyəti müəyyən edirsə, bu dedik ki, hansına aiddir? Bu, əlbəttə ki, summativ qiymətləndirməyə aiddir. Daha sonra 3-ə A, B-yə baxırıq. Belə bir qiymətləndirmə şagird üçün risk təşkil etmir. O, çünki onun güclü və üzərində işlənməli olan tərəfləri ortaya çıxmağa xidmət edir. Bu, diaqnostik qiymətləndirmə dedik. Yəni, heç bir rəsmi qiymətləndirmə deyil, dövlət sənədində qeyd olunmur. Şagirdin zəif və güclü tərəfləri ortaya çıxır. Bu, diaqnostik qiymətləndirmədir. 1-ə B, 3-ə A.
C-yə baxırıq. Deməli, bu qiymətləndirmə gələcəyə yönəlib. Bəli, bayaqdan dəfələrlə dedik. Gələcəyə yönələn qiymətləndirmə hansıdır dedik? Bu, formativ qiymətləndirmədir. 2-yə oldu C variantı. Deməli, D-yə baxırıq. Birinci sinifdə bu qiymətləndirmə aparılmır. Bayaqlarım mən sizə dedim. Deməli, birinci sinifdə heç bir summativ qiymətləndirmə aparılmır. Deməli, ikinci, üçüncü sinifdə kiçik summativ aparılır. 4, 9, 11-ci sinifdə hamısında həm kiçik, həm böyük summativ qiymətləndirmə aparılır. Ona görə burada uyğun oldu 1-ə B, 2-yə C, 3-ə A, D. Yəni, doğru cavab bu qiymətləndirmədə D variantı. Onu da deyim ki, bütün seanslarda, bütün ixtisaslara ən azı 2 dənə bu qiymətləndirmə mövzusundan sual düşəcəkdir. Ona görə də bu qiymətləndirmə mövzusunu hər birimiz əla, mükəmməl şəkildə öyrənməliyik. 24-də doğru cavab Cavab D. 25-ci suala baxırıq. Deyir ki, rubriklər haqqında yanlış fikir hansıdır? Rubriklər təkcə müəllim qiymətləndirilməsində deyil, şagirdin özünün qiymətləndirilməsində də istifadə etmək olar. Doğru. B. Rubriklərdə qiymətləndirmənin üstünlüyü ondadır ki, müəllim vaxta qənaət edir. Bəli, B də doğru. C-yə baxırıq. Layihə işini qiymətləndirərkən rubriklərin əhəmiyyəti xüsusi olaraq ön plana çəkilir. Doğru. D-yə baxırıq. Holistik rubrik bir fəaliyyəti bir meyara görə ayrı-ayrı qiymətləndirir. Bəli, bu yanlış fikirdir. Yəni, rubrik haqqında deyilən fikirlərdən burada D variantı yanlışdır. Niyə? Çünki holistik rubrik bir fəaliyyəti bir meyara görə qiymətləndirmir. Y variantı da doğrudur. Deyir, holistik rubrik isə bütün meyarları eyni anda tətbiq edərək işi bir mühakimə əsasında qiymətləndirir. Bəli, Y variantına da doğrudur. 25-də doğru cavab olacaq D. Yanlış istəyir, yanlış burada D-dir. 26-cı suala baxırıq. 26-cı sualda nə deyir? Doğru fikri müəyyən edin. Deməli, əks əlaqə məsləhət vermək, tərifləmək və ya qiymət verməkdir. Əks əlaqə rəydi yoldaşlar. Mən bayaq dedim, o tərifləmək demək deyil. A yanlışdır. B-yə baxırıq. Rəy, yəni əks əlaqə, müəllim valideyn, şagirdlə valideyn arasında iki tərəfli informasiya mübadiləsidir. Xeyr, bu şagirdlə müəllim arasında olan bir şeydir. C-yə baxırıq. Verilən rəylər keçmişə deyil, gələcəyə yönəlik olmalıdır. Bəli, rəy gələcəyə yönəlik olmalıdır. Biz bayaqdan baxdıq, müəllim rəy deyəndə dedik, gələcəkdə bu səhvləri nə cür aradan qaldırmaq yolları var, müəllim onları deməlidir, bildirməlidir. Ona görə 26-da doğru cavabı soruşur bizdən. 26-da doğru cavab olacaq C variantı. Rəylər, verilən rəylər, yəni əks əlaqə, rəyin digər adı əks əlaqədir. Keçmişə deyil, gələcəyə yönəlik olmalıdır. 26-da doğru cavab C variantı. 27-ci sualdan davam edək. Deməli, deyir, rəyi effektiv edən xüsusiyyətlərə aid deyil. A. Mümkün qədər spesifik olmaq. Bəli, rəy ümumi deyil, spesifik olmalıdır, doğru. Mümkün qədər vaxtında vermək. Bəli, rəy vaxtında verilməlidir. Gecikən rəy effektiv rəy sayıla bilməz, doğru. C. Şagirdlərə, rəyi şagirdlərə həssaslıqla çatdırmalıdır. Bəli, müəllim rəyi şagirdlərə həssaslıqla çatdırmalıdır ki, şagirdlərdə nə lovğalıq hissi yaratmasın, nə də həvəsdən salmasın. D. Şagird nailiyyəti təlim məqsədləri baxımından dəyərləndirmək. Dedi ki, bu rəy deməli tərif demək deyil. Amma burada dəyərləndirmə deyir. Ona görə rəyi effektiv edən xüsusiyyətlərə aid deyil. Burada doğru cavab D variantı. Çünki biz dedik axı, rəy deməli tərif deyil. Rəy sadəcə şagirdlərə səhvini bildirir və bu səhvdən çıxış yolunu bildirir. 27-də doğru cavab olacaq D variantı. 28-ci suala baxırıq. Deyir ki, uyğunluğu müəyyən edin. Mümkün qədər spesifik olmaq, şagirdin təlim məqsədləri baxımından dəyərləndirmək, rəyi şagirdlərə həssaslıqla çatdırmaq. İndi bunlara baxırıq. Deməli, baxaq. Deməli, bir, mümkün qədər spesifik olmaq üçün, aha, C-yə baxın, A-ya baxırıq bir-bir. Rəy şagirdi dərsin əvvəlində qoyulmuş hədəfə doğru aparmalıdır. Yəni, dərsin əvvəlində hədəf nə ilə qoyulur? Təlim məqsədindən qoyulur, düzdür. 2-də doğru, 2-yə olacaq A variantı. Şagirdin təlim məqsədləri baxımından dəyərləndirmək, yəni, o deməkdir ki, rəy şagirdi dərsin əvvəlində qoyulmuş hədəfə doğru aparmalıdır. 2-yə
A. B-yə baxırıq. R-in şagirdə necə verilməsi onun şagird tərəfindən necə qəbul olunmasına da təsir göstərir. Bəli, bu R-i şagirdlərə həssasla çatdırmaq fikrinə aiddir. Niyə? Çünki R-i şagirdlərə həssaslıqla çatdırılmalıdır ki, çünki şagirdlər biz düşünməliyik ki, şagird bu dediyimiz R-i necə qəbul edə bilər? Ona görə müəllim R-i söyləyərkən diqqətli olmalıdır. Həssaslıq nümayiş etdirməlidir ki, şagirddə yenə deyirəm nə arxancılıq yaratmasın, nə də belə deyək də bu şagirdi həvəsdən salmasın. Deməli 3-ə B, C-yə baxırıq. Şagird haqqındakı informasiya dəqiq aspektlərini vurğulayaraq çatdırılır. Bəli, bu da mümkün qədər spesifik. Yəni spesifik nədir? Ümumi deyir, spesifik olmalıdır deyir. Bəli, yəni dəqiqlik göstərilməlidir. Yəni 1-ə burada uyğun oldu C, 2-yə uyğun oldu A, 3-ə uyğun oldu B variantı. 1-ə C, 2-yə A, 3-ə B. Hansı variantdır? 28-də doğru cavab olacaq D variantı. Görürsünüz, artıq rəy bölməsinə də geniş diqqət ayrılıb. 29-cu suala baxırıq. Formativ qiymətləndirmənin elementi hansı aid edilə bilməz elementinə? Şagirdlərin marağına uyğunluq. Bu, formativ qiymətləndirmənin elementi elə sayıla bilməz. Doğru cavab A variantıdır. Digərlərinə baxırıq. Qiymətləndirmə meyarlarının olması. Bəli, formativ qiymətləndirmənin elementi hesab edilə bilər. Konstruktiv rəy. Bəli, bu da qiymətləndirmənin elementidir. Effektiv sual cavab. Sinif tapşırıqlarının təşkili, bəli. Y variantı, qarşılıqlı və özünü qiymətləndirmənin təşkili, bəli. Burada formativ qiymətləndirmədə dedik, həm də qarşılıqlı, özünü qiymətləndirmədən də qarşılıqlı qiymətləndirmə, yəni yoldaş qiymətləndirilməsi və özünü qiymətləndirmədən də istifadə olunur. Burada formativ qiymətləndirmənin elementi hesab oluna bilməz, A variantı şagirdin marağına uyğunluq elementi hesab edilə bilməz. 29-da doğru cavab olacaq. 30-cu suala baxırıq. Deməli, uyğunluğu müəyyən edin. Formativ qiymətləndirmə və summativ qiymətləndirmə. Gəlin uyğunluğu müəyyən edirək. A variantı, məzmun standartlarının mənimsənilməsinə yönəlmiş fəaliyyəti izləyir. Bəli, bu formativ qiymətləndirməyə uyğundur. Yəni, formativ qiymətləndirmə məzmun standartı mənimsənilməsinə yönələn qiymətləndirmədir. 1-ə A. B-yə baxırıq. Təhsil alanların məzmun standartlarının mənimsənilməsi ilə bağlı əldə etdiyi nailiyyətlərin müəyyən olunması məqsədi ilə aparılır. Aha, əldə etdiyi nailiyyət, artıq nə nailiyyət eləyibsə, əldə eləyibsə onu ölçür dedik. Bu hansıdır dedik? Bu summativ qiymətləndirməyə aiddir. 1-ə A, 2-yə B. C, burada rəylərə diqqət yetirilmir. Biz dedik, axı, formativ qiymətləndirmədə rəy var, amma summativ qiymətləndirmədə rəy nəzərə alınmır. Niyə? Çünki summativ qiymətləndirmə rəsmi qiymətləndirmədir, dövlət sənədində, jurnalda qeyd olunur. Ona görə burada rəy nəzərə alınmır. 2-yə B, C uyğun gəldi. Deməli, D-yə baxırıq. Şagirdləri də əlavə stres və təzyiqdən azad edir. Onları qiymətləndirmə vasitələri öz inkişaflarından xəbərdar olmaq üsulu kimi baxırlar. Ümumiyyətcə, şagirdin inkişafına yönələn qiymətləndirmə hansıydı dedik? Şagirdin inkişafına yönələn qiymətləndirmə formativdir. Şagirdin nailiyyətini ölçən isə summativdir. Ona görə bu da formativ qiymətləndirməyə aid olacaq. Deməli, 1-ə aid oldu A, D, 2-yə aid oldu B, C. Deməli, 30-cu sualımızda doğru cavab olacaq B variantı 1-ə A, D, 2-yə B, C. 4-cü fəsil Time kitabımızında izahı bu qədər dəyərli yoldaşlar. Deməli, qulaq astığınız üçün, dinlədiyiniz üçün sizə minnətdaram. Ümid varam ki, mənim başa saldığım izah sizlərin hər birinizin köməyinə çatacaq. Sağ olun, minnətdaram, təşəkkür edirəm.